televiziyanın nefirində sabaha saxlamayaq vaxtıdır. Bakının baş planı nəhayət ki təsdiqləndi. Bəs 2040-cı ilədək paytaxt necə dəyişəcək? Yaxın oturun, sabaha saxlamadan bu sualın cavabını birlikdə axtaraq. Axşamınız xeyir. Paytaxt Bakının baş planının təsdiq olunması ətrafında uzun illərdir müzakirələr gedirdi. Nəhayət bir neçə gün əvvəl Nazirlər Kabinetinin qərarı ilə Bakı şəhərinin 2040-cı ilədək inkişafına dair baş planı təsdiq olundu. Çoxdandır gözlənilən bu qərar ölkə prezidentinin 4 sentyabr 2012-ci il tarixli fərmanına əsasən Dövlət Şəhərsalma və Arxitektura Komitəsinin təklifi nəzərə alınaraq qəbul edilib. Qlobal şəhərsalma prinsipləri nəzərə alınmaqla ərsəyə gələn baş planı komitənin sifarişi ilə beynəlxalq tenderin qalibi olan Almaniyanın IS+P şirkəti hazırlayıb. Baş plan paytaxtın bütün inzibati ərazisini əhatə etməklə növbəti 20 il ərzində şəhərin əsas inkişaf prioritetlərini özündə əks etdirir. Planda paytaxtımızda 2040-cı ilədək görüləcək işlər öz əksini tapıb. Yeni layihə şəhərsalma, nəqliyyat, ekologiya və biznes sahələrində köklü dəyişikliklərin olacağını vəd edir. Deməli, Bakının yeni baş planına əsasən 2040-cı ilədək paytaxtın siması əhəmiyyətli dərəcədə dəyişməlidir. Burada əsas məqsəd Bakının çox mərkəzli və dayanıqlı şəhərə çevrilməsi, paytaxt iqtisadiyyatının davamlı inkişafı üçün əlverişli şəraitin yaradılmasıdır. Son illər paytaxtda əhali artımı, sürətli avtomobilləşmə, xaotik tikinti və bu səbəbdən yaranan nəqliyyat problemləri bu sahədə yeni yanaşma tələb edirdi. Sadalanan problemlərin həllinə nail olmaq üçün yeni baş planda metro şəbəkəsinin və dəmir yolu xətlərinin inkişafı, yol şəbəkəsi və ictimai nəqliyyat marşrutlarının təkmilləşdirilməsi, nəqliyyat mübadilə qovşaqlarının yaradılması və ali təhsil müəssisələrinin mərkəzləşdirilməsi əsas istiqamətlər kimi göstərilib. Bəs təsdiqlənən yeni baş planın icrasına nə zaman başlanılacaq? Bu böyük layihə qarşıdakı illərdə paytaxtımızda nələri dəyişəcək? İnsan yönümlü şəhər mühitinin yaradılması üçün baş planda başqa nələr nəzərdə tutulub? Bugün sabah saxlamadan bütün bu suallara aydınlıq gətirməyə çalışacağıq. Bəli, Bakının baş planı nəhayət ki təsdiqləndi və dəyişən nə olacaq sualına sizinlə və qonaqlarımızla birlikdə cavab axtarırıq və mövzu ilə bağlı fikirlərinizi, təkliflərinizi və suallarınızı gözləyirik. Siz veriliş boyunca bunu bizə yaza bilərsiniz. Mən isə sizə studiyamızdakı qonaqları təqdim edirəm. Dövlət Şəhərsalma və Arxitektura Komitəsinin sədr müavini Dövlətxan Dövlətxanov. Energetika Nazirliyi yanında bərpa olunan Enerji Mənbələri Dövlət Agentliyinin direktoru Cavid Abdullayev. Azərbaycan Yerüstü Nəqliyyat Agentliyinin şöbə müdiri Tərlan Səfərov. Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin Sərnişin Daşıma Departamentinin rəis müavini Azər Fərəcov. Memar Dilqəm İsmayılov. Nəqliyyat məsələləri üzrə ekspert Rauf Ağamirzəyev. Əməkdar mədəniyyət işçisi Rahib Azəri. Əmlak məsələləri üzrə ekspert Ramil Osmanlı. Hər birinizə xoş gəlmisiniz deyirik və mövcud planın müzakirəsinə keçməzdən öncə hər kəsi maraqlandıran bir suala sizdən cavab istəyəcəyik, Dövlətxan müəllim. Nə baş verdi ki, baş planın təsdiqlənməsi bu qədər gecikdi? Onu düz qeyd edirsiniz ki, çox gecikdi baş plan. Bilirsiniz ki, sonuncu baş plan 2005-ci ildə demək olar ki, onun müddəti bitib və 2005-ci ildən sonra demək olar ki, Bakının belə bir qüvvədə olan bir baş planı olmayıb. Lakin mən deyərdim ki, bu işlə bağlı haradasa 2011-ci ildən hətta komitə bu işə başlamışdı. Əvvəl Böyük Bakı Regional İnkişaf Planı yadımızdadırsa və Dünya Bankı xəttini belə planlaşdırıldı. Lakin həmin işdə çox mürəkkəb və demək olar ki, razılaşma vaxtı da bütün dövlət qurumları, səhmdar cəmiyyətləri, şirkətlər də hamısının bilirsiniz ki, bunların özlərinin proqramları var, inkişaf proqramları var. Prioritetləri, məqsədləri, buna bir məxrəci gətirmək məsələsi var. Və 2018-ci ildə axır ki, bu iş, nədir, 2011-də başladığımız iş 13-cü ildə başa çatırdıq və Nazirlər Kabinetinə təqdim etmişik Böyük Bakının regional inkişaf planı. Lakin sonradan bu iş dayandırıldı və 2018-dən qərar qəbul olundu ki, bayaq qeyd elədiniz bu videodakı
ölkə prezidenti sərəncamına uyğun olaraq ki, bu beynəlxalq təcrübəli şirkətlər bu işə cəlb edilsin və ən yaxşı təcrübə nəzərə almaqla baş plan, şəhərin baş planı işlənsin. Və bununla bağlı bu proses başlandı 18-də. Demək olar ki, bir il getdi bu baş planın inkişaf konsepsiyasının hazırlanmasına, onun prioritetləri, hədəfləri müəyyən edilməsi və həmin konsepsiya əsasında konsepsiya nəzərə almaqla layihə tapşırığı hazırlandı və böyük bir açıq beynəlxalq tender proseduru keçildi və həmin prosedurda qalib gəlmiş bu Alman şirkəti, bu Albert Speer kampaniyası var, AS++ deyirlər buna. Onlar seçildi 2019-cu ildən və bu işlər başlandı. Həmçinin yerli təşkilat kimi də, ümumiyyətlə, bütün bundan əvvəlki baş planın müəllifi olmuş Bakı Dövlət Layihə Təşkilatı da yerli təşkilat kimi cəlb olundu bu işə. Və 19-20-ci illərdə bu işlər demək olar ki, əsas ideyaları, əsas belə deyək də, onun karkası, skeleti qurulmuşdu və ilkin layihəsi hazır olduqda bəlkə burada yığışan bizim nədir, həmkarlar, ekspertlər yadlarına düşür. Biz bir sıra nədir, tədbirlər də keçirdik, iclaslar bu parkində, sonra bu nədir, onun yanındakı digər mehmanxanalarda hər mövzu üzrə biz çalışırdıq ki, bunu geniş şəkildə müzakirə edək. Təəssüf ki, həmin müddətdə iş başa çatan ərəfədə bu pandemiya dövrü düşdü və bizim xarici ekspertlərinin gəlmək imkanı çətinləşdi. Təqribən bir ilə qədər mən deyərdim ki, pandemiya dövrünə düşdüyü üçün bu biraz uzandı. Sonra 21-ci ildə bunun son razılaşma proseduru, ən ağır prosedur bizdə demək olar ki, baş plan işlədiyi müddət qədər də təqribən də o razılaşmaya da bu qədər müddət gedir. Ona görə ki, şəhər çox böyükdür. Özü Bakı şəhərinin digər belə paytaxt, bizim keçmiş hətta bu MDB bölgələrində olan paytaxtlardan fərqi odur ki, qalan bütün paytaxt şəhərlərdə, məsələn, Ukraynada, Belarusiyada, orada bilirsiniz ki, var Kiyev və Kiyev vilayəti var. Minsk, Minsk vilayəti var. Moskva, Moskva vilayəti var. Bakıda isə bu Bakının indiki quruluşu əslində bu Bakı şəhər dediyimiz bu, ona indi bəzi bizim layihədə məxsus Bakı deyirlər, mərkəzi Bakı deyirlər. Bu urbanizasiya olmuş hissənin 59 dənə də yaşayış məntəqəsi daxildir Bakının strukturuna, qəsəbə statusunda. Və bunlar artıq həm vilayət, həm şəhər, bizdə bu bir şəhər mərhumla demək olar ki, gedir və bu baş plan işlənməsində ən mürəkkəb yer bu boyda ərazinin və bu qədər yaşayış məntəqələrinin bir ərəfəyə, bir məxrəcə gətirməkdir. Yəni, bunların hamısını müəyyən prioritetlərə uyğunlaşdırmaqdır. Və demək olar ki, bu proseslər 22-ci ildə qurtarmışdı və bundan sonra biz baxmayaraq ki, bunu iclaslarda bütün dövlət orqanlarına ayrıca keçirmişdik. 2022-ci ilin sonuna qədər biz bir sıra tədbirlər keçirmişik. Mən nazirliklərdə, Nazirlər Kabinetində təqdimatlar və 23-cü ildə artıq bu işi biz Nazirlər Kabinetinə təhvil verdik ilk olaraq. Sonradan bilirsiniz ki, bu oktyabr ayında belə bir Milli Məclisin qanunu çıxdı ki, Bakının Binəqədi rayonu Sumqayıt arasındakı ərazi dəyişikliyi ilə bağlı belə bir dəyişiklik təsdiq olundu. Onunla bağlı da demək olar ki, o dəyişikliklərin də yerinə yetirilməsi və aidiyyət orqanlarının yenidən həmin şey razılaşması, həmin hissənin bu artıq dekabrın sonuna gətirdi, çıxartdı. Və yaxşı gəlim, mən sayarım ki, biz hələ bunu bu 23-cü ilin sonuna qədər çatdıra bildik və 30 dekabrda bu təsdiq olundu. Ötən ilin sonuncu iş günündə. Sonuncu iş günündə. Və bu sənədin işlənməsi, hazırlanması və təsdiqlənməsi əgər bu qədər çox vaxt aldısa, o zaman vətəndaşda belə bir sual yaranır ki, bütün bu vəd olunan yeniliklər, dəyişikliklər 16 ilə görülməsi mümkün olacaqmı? Ona görə gəlin biz sadə olaraq izah eləməyə başlayaq ki, paytaxta dəyişən nə olacaq? Birincisi, mən onu deyə bilərdim ki, bu baxmayaraq ki, baş plan, hər bir baş plan işlərində onun istinad ili olur da, hansı ildənsə götürmək lazımdır və 2013-də gəlmək lazımdır. Onun üçün bizdə Bakının baş planı 2020-2040 çox yerlərdə yazılır. Ancaq bu istinad ilinin 20-ci ildə olmağına baxmayaraq, bu demək deyil ki, 3 il, yəni ki, hamı o gözləyir ki, baş plan təsdiq olunsun, nəsə getsin də.
Ve baş planda olan değişiklikler, demek olar ki bütün sektörler üzere de, onlar komitetle razılaşlarla ve artık baş planda razılaşmış kararlar nezere almakla hayata geçirilir. Bir misal mən size diyebilirim. Bakın baş planında, eğer esas göstericiler onsuz da bu yakınlarda yerleşmişti, bu, hamı bundan yayın ki tanıştı. Bunu metronu götürük. En maraqlı sektörlerden biri metrodur da, en kütləvi nəqliyyat növüdür, ictimai nəqliyyat növüdür. Orada 25 stansı var idi 20-ci ildə. Və məqsəd qoyulmuşdu ki, 2040-a bu stansaların sayını 46-ya çatdıraq. Ancaq halbuki bugünkü günə 23-cü ildə artıq 27-dir. Bilirsiniz ki, 8 noyabr stansası açıldı, Xocasən stansası açıldı, onun yanında Xocasən deposu da açıldı. Və hətta mən deyərdim ki, növbəti stansada onun B04 deyirlər, onun şeyinə ad verilməyib. Bu Cəlil Məmmədov Quluzadə küçəsi tərəfdədir. Orada tikinti aparılır, yəqin müşahidə edənlər var. Orada da mən deyərdim ki, bizdə olan məlumata görə işlərin artıq 70% başa çatıb. Yəni ki, o da ya bu il, ya növbəti il açılışı gözlənilir. Yəni gördüyünüz kimi, hər ilə bir stansiya düşür belə baxanda, yəni bu iş gedir. O cümlədən avtomobil yollarına da bağlı, deməli, həm bu şəhərin o şimal hissəsində olan, deməli, o Kürdəxan tərəfindən olan yol, onun davamı, trası komitetlə razılaşdırılıb və baş planda da belə əks olunub və Novxanı qəsəbəsi ilə Masada Gölün arasından o yolun trası təsdiq olunur və davam edir. Yəni ki, baş planın təsdiq olmasına baxmayaraq da biz həyatı saxlaya bilmərik. Həyat inkişaf eləyir və demək olar ki, bütün bu sektorlarda da olan o tədbirlər artıq baş planda olduğu üçün bilərək ki, onsuz bu belə təsdiq olunacaq və artıq bu razılaşdırılıb, komitə onsuz da bütün hər bir tikinti prosesində bildiyimiz kimi ölkədə də komitənin rəyi əsasında da tikinti icazə verildiyi üçün də baş planda bizdə olduğumuz üçün biz bu prosesi dayandırmamışıq. Yəni bu 3 ildə icazələr də nəzərə alınıb. İcazələr də verilib, yolların tikintisi trasalarda razılaşdırılıb, icazə verilib. Hətta metro stansiyada mən söylədim ki, bir də metroda mən bu nümunə üçün gətirdim ki, bu metronu hamı bilir, görür də. O avtomobil yolları belədir ki, ola bilər ki, orada yaşayan hissədə olan adamlar ya görsünlər ki, orada nəsə iş gedir ya getmir. Ancaq metroda bu qabarlı şəkildə göstərilir ki, yəni bu istinadın 20-ci ilinə ona baxmayaraq da, biz hələ 20-ci ildən başlayaraq bu işi davam etmişik. Mən deyərdim ki, digər bizim şəhərlər baş planlarda vəziyyət belədir. Yəni ki, baş plan işlədikcə, biz o demək olar ki, prosesi, tikindi prosesi, infrastrukturun təzələnməsini saxlamırıq. Yəni onun baş planda olan həllərə, artıq razılığa gəlmiş həllərə uyğun olaraq onların tikintisinə start veririk. Belə deyə bilərik də, sənəd təsdiqlənməmiş icrasına başlanılır. Belə deyə bilərik. Bəli, ancaq ki, baş planın demək olar ki, qəbul olmuş həllərinə uyğun olaraq. Dilqar bəy, sizin gözünüzlə baxmaq istəyirik Bakı şəhərinin yenicə təsdiqlənən və uzun illər hazırlanan baş planına. Bir memar olaraq orada nələri necə görürsünüz? Dövlətxan mənim dedi, mən o yanaşmanı əslində biraz, yəni işə ilkin yanaşmanı məsələn, bu məncə müsabiqə yolundan əslində olmalıydı. Müsabiqələr keçirilməlidir, açıq müsabiqələr. Amma yəni, sadəcə tender şəklində olduğu qeyd olundu. Yəni, biz o müsabiqələrin nəticələrini görə bilmirik. Baş planı, yəni bacardığımız qədər tanış olduğumuz hissəsi ilə baxsaq, məsələn, Bakının ilk, Bakı ümumiyyətlə, yəni ki, Avropa şəhərlərinin strukturundadır. Nə qədər də biz Qafqaz şərq desək də, Bakının şəhərləşməsi Avropa şəhərlərinin strukturundadır. Amma təəssüf ki, elə Bakının ilk baş planı Nikolaus von der Nonne tərəfindən hazırlanan, ümumiyyətlə ona istinad görmədim. Yəni, onun adının qeyd olunması, ümumiyyətlə, yəni ilk başdan, yəni yanaşmada məsələn ondan başlamalı. Çünki şəhəri şəhər edən təkcə onun binaları, təkcə onun yəni tikilləri deyil, həm də onun hekayələri də əslində. Baş planda hekayəsi məsələn məhz buradan başlamalı idi əslində. Amma indi növbəti müzakirələrdə istəyirsiniz fikirlərimi yəni əlavə edərəm. Yəni və tanış olduğuma görə, tanış olduğum qədər bunun icrası məsələn necə olacaq icrası? Məsələn orada dayanıqlı şəhər prinsipləri, şəhərin tarixi mərkəzində məhz müxtəlif qurumlarla birgə razılaşdırma əslində bu inkişaf etmiş ölkələrin hamısında belədir. Müsabiqələr əsasında layihələr həyata keçirilir. Təəssüf ki, bizdə müsabiqələr yoxdur, amma baş planda izahat yazısında qeyd olunan qədər
Tarixi mərkəzdə Memarlar İttifaqından, Mədəniyyət Nazirliyi ilə Şəhər Salma Komitəsi birgə bir komissiya təşkil edib. Yəni bu komissiya necə olacaq, hansı formatda olacaq? Yəni bunlar əslində məncə yəni indiyə kimi artıq bilinməlidir. Çünki biz yəni bir memar olaraq layihə təklifi vermək istəyirik. Bu hansı prosedurlar olacaq, necə olacaq? Bunlar biraz mücərrəddir yəni ki mənə görə. Və dayanıqlı şəhər prinsipləri. Yəni 3 il ərzində, yəni üzr istəyirəm artıq dərəcədə, amma biz bunu sadəcə öz minimal necə deyim, öz gücümüzlə, yəni bəzi bu yəni müasir urbanistikanı dəstəkləyən yoldaşlarla birlikdə sadəcə şəxsi təşəbbüslərimizlə biz çalışmışıq maksimal dərəcədə insanları maarifləndirək sosial şəbəkələrdə filan. Yəni nə qədər maarifləndirmə gedilib indiyə kimi və son 3 ildə ərzində tikilən binalarda hətta icazə verilən binalarda da sıfırdan girişlər əslində yoxdur bir çoxunda. Yəni baş plana görə əslində ilk prinsiplərindən biri odur ki, dayanıqlı şəhər, şəhər mühitinin, tarixinin qorunması, atmosferin qorunması. Yəni mən indi kiçik detallardan bəzi yerlərdən götürəcəm. Məsələn tramvay xətləri. Yəni yenə eynən hekayəyə qayıdırıq. Məsələn niyə tramvay, məsələn Bakının ilk tramvay xətti elə məhz 100 il bundan öncə 1924-cü ildə çəkilərkən məhz Aznef meydanından vağzala qədər, yəni dəmir yol vağzalına qədər olan məsafə. Niyə məhz o tarixi hekayəni qaytarmayaq? Niyə məhz o qırmızı ağ Bakının ilk tramvaylarını qaytarmayaq? Çünki bugün istənilən şəhəri deyəndə məsələn heç kim Lissabona demir. Yəni Avropanın bilmirəm, yəni Dubayı və yaxud da yəni şəhər öz simasını itirməməlidir əslində. Şəhər öz yəni Bakıya gələn turist məhz Bakı olduğu üçün gəlməlidir. Ona görə də şəhərin o tarixi hekayələrini mən baş planda hələ ki yəni tam görmək mümkün deyil. Çünki vaxt qısadır, hələ tam tanış olmaq mümkün olmaz, amma yaxşı əllər də var, təbii ki, yaxşı yanaşmalar da var. İndi növbəti yaxşı hallardan da danışacağıq. Gəlin sizin fikirlərinizə Dövlət xan müəllimin fikrini öyrənək, münasibətini öyrənək. Deməli, burada bir neçə dənə bu məqamı toxundudur. Birincisi, bu Bakının bu baş planı, bu 7-ci baş plandır. Bu birinci baş planı qeyd elədiniz ki, Fon der Nonnenin 1898-də. Mən deyərdim ki, Bakının bizdə orada qısaca tarixi var şey izahatın içərisində. Qısa. Onlar hamısı qeyd olunub. Və onun o elədiyi hissə ancaq içəri şəhərin bu bayrı tərəfinin çox kiçik hissəsi olduğu üçün o demək olar ki, saxlanılıb, küçə şəbəkəsi hələ o şəkildə qalıb. O ki, qaldı, deyirsiniz ki, tender müsabiqə olmalıdır. Elə tender özəl müsabiqədir. Yəni biz bu açıq tender elan eləyəndə, bu beynəlxalq tenderdə, ancaq onun şərtləri var da, yəni ki, bu beynəlxalq tenderdə iştirak edən şirkət, birincisi şəhərsalma sahəsində, ən azı biz o vaxt tələb qoymuşuq ki, ən azı 2 dənə bu analıcı belə həcmdə olan şəhərin baş planda iştirakını göstərsin ki, bunu eləyə bilər. Ona görə ki, baş planı özünüz bilirsiniz ki, burada bu kollektiv belə əmək tələb edən bir işdir. Bu sırf bilən memar işi deyil. Yəni bu memarlıq cizgiləri deyil ki, burada hamısında. Memarlıq işi əslində əsl memarlıq işi baş plan qutarından sonra başlanır. Onun o düyünlərini həll edəndə, hissələrini edəndə həmin hissənin xüsusiyyətlərini irəli çıxardan, ətrafda tarixi obyekt varsa, ona uyğun olan obyektə çıxardır da. Burada həm ekologiya, həm iqtisadiyyat, sosial məsələlər, sosialcı sorğu işlərini aparan, bu işin içərisində sosialcı sorğu da aparılıb. Mən bayaq onu demədim ki, xüsusi olaraq Bakının özündə 18-ci, 19-cu ilə inkişaf konsepsiyası olanda sosialcı sorğu da aparılıb. Mindən çox respondent arasındakı Bakını nə tər görmək istəyirsiniz? Müxtəlif şeylər üçün. Sadəcə demək istəyirəm ki, bu işləri biz bu 18-19-da həm ictimaiyyət üçün, həm belə deyək, müstəqil ekspertlərin fikirlərini mümkün qədər çox cəlb eləmək üçün biz bir sıra belə iclaslar keçirdik. Özü açıq şəkildə bizdə internetdə ayrıca saytımızda portal da yaradılmışdı. Hətta orada biz bir il gözləyirdik ki, kimin nə fikri var, biz bunu topluyurduq. Ola bilər ki, kimsə gec qoşulub, kimsə tez qoşulub, ancaq bunlar hamısı var. O ki, qaldı sonraki bunun icrası prosesində ayrı-ayrı obyektlərin, məsəl üçün, müsabiqə əsas keçirməyinə, mən də razıyam, əslində, müsabiqə keçirmək daha yaxşıdır. Yəni ki, bu artıq, demək olar ki, realizasiya dövründə olan bir prosesdir. Biz bununla bağlı, indi yerli icra hikmətindən də, Bakı icra hikmətindən də, hələ öz, belə deyək də, bu müzakirə davam edəcək ki, bunun icrasından bağlı
başlamaq üçün mən tədbirlər edirik və hətta gələn həftə, bəlkə də mən qabalım, gələn həftə biz ayrıca bir böyük bir prezentasiya keçmək istəyirik Bakı İcra Hökumətinin binasında və hamı da iştirak edə bilərik, ekspertlər də gələ bilərlər ora və orada, belə demək olar, əsas məqamları bir də istəyirik ki, orada toxunaq və bütün o nə ki sual çıxacaqsa onları çalışaq ki, bir dənə biz yox, ona görə ki, bu Bakı bir dənə qurumdan asılı olan bir iş deyildir. Yəni burada bütün qurumların demək olar ki, öz vəzifələrini, perspektivlərini biz bir məxrəcə gətirib, bir dənə platforma gətirmişik ki, hamı bir-birindən, belə deyək də, paralel olaraq bir-birindən mantiq eləmədən işləyə bilsinlər. Ancaq bunun icrası üçün əlbəttə ki, əsas qurumlar kimi əlbəttə ki, torpaqla bağlı birinci başlamaq lazımdır ki, bu Bakı İcra Hökumətində də çıxış edəcək. Bizimlə bərabər komitədə əsas icraçlarının biri olacaq. Əmlak məsələlərlə olan məsələlər də burada çox vacib olacaq. Yəqin ki, onlar da bu şey cəlb olunacaqlar. Ona görə o ki, qaldı müsabiqə ilə bağlı mən razıyam. O ki, siz dediniz ki, tarixi simasını saxlamaq filan demək. Mən razıyam ki, Bakı onsuz da fondörünün vaxtından və bizim ilk net milyonerlərindən gətirdiyi memarlar hamısı Avropadan olub. Ən çox da ki, Polşadan. Bilirsiniz də bizim bu Bakı icra hökumətinin oturduğu bina hamı ona fəxr edir. Qaslavskin binasıdır, sonra İsmaillər və digər binalar hamısı Bakının köhnə Sabunçu vağzalı və digərləri də. Və artıq həm içəri şəhər, haradasa bir şərqlik yaradır burada, Avropa memarlığı belə bir simbioz burada yaradır və Bakını digər şəhərlərdən fərqləndirən, bəlkə də bu xasələrdir ki, burada müxtəlif belə bir memarlıq stilləri var. Və bunu saxlamaq üçün bu baş planda biz bu mərkəz hissəsini biraz böyüdülməsini qərarı qəbul edirik ki, içəri şəhəri saxlamaq üçün onun ətrafında 425 hektarlıq bir zonada, xüsusi mühafizə olan zona eləmək və orada xüsusi rejim tətbiq eləmək. Yəni ki, orada daha hündür binaların tikintisinə qoymamaq heç bir halda. Məsəl üçün, bir hədd kimi 5 mərtəbə kimi qəbul etmişik ki, hətta ondan yuxarı bir bina kimsə tikibsə, birdən təyinatını dəyişib, yəni növünü dəyişmək istəyib, sökmək istəsə, sökə bilər əlbəttə ki, mülkiyyətçi. Ancaq tikiləndə 5-dən yuxarı cəzə verilməyəcək ona. Yəni ki, o artıq bu məxrəcdə olmalıdır. Və bu xüsusi o mühafizə olan zonanın içəri şəhərin yanında yaradılmasının əsas məqsədi odur ki, o şəhərin ən çox turistlər üçün, belə deyək də, həm xarici, həm də daxili turistlər üçün maraqlı olan yer şəhərin mərkəzi hissəsidir də, bu qaçılmazdır. Bu hissəni qorumaq üçün biz o zonanı tətbiq eləmişik və bununla bütün dövlət orqanları da razılaşıblar. Hətta ondan biraz böyük ərazidə götürmüşük, belə deyək də, harada 1000 hektara qədərdir bu fikir verimizdə, Bakı xanlardan, o Axşəhərə qədər onun zonanı. Orada sizə olan tikintiyə biz fərdi qaydada baxacaq. Yəni ki, orada eyni tipli, başqa yerdə istifadə olmuş, biraz rəngini dəyişməklə ikinci belə oxşar evləri yerləşdirməmək. Yəni ki, orada bir fərqli sima yaratmaq üçün fərdi qaydada layihələri istəyir tədbiq eləmək. Və bununla bağlı biz Memarlar İttifaqından da bu məsələlərlə müzakirə edirik. Ola bilər ki, siz deyən kimi, bəlkə də əsas hələ alətlə müsabiqə olacaq hər bir konkret hal üçün. Çünki üzr istəyirəm əlavə verim. Yəni bizim elə memarların inkişafı məhz istər elə burja dövründə də həmin o milyonçular olsun. Məsələn elə Qaslavskinin özü belə, digərləri belə məhz müsabiqələrlə əslində layihələrini eləyirdi və amma məsələn indiki xarici memarlardan fərqli olaraq həmin memarlar məsələn Bakıda bir qotik üslubda bir bina edən zaman məhz qotikadan götürdükləri yəni ikonaları deyil, məsələn məhz Abşerona məxsusluğu göstərirdilər. Yəni üzüm talvarlarından istifadə edir. Yəni Bakıya məxsusluğu, Avropa memarlığı olsa da Bakıya məxsusluq var idi. Yəni mən əslində onu demək istəyirəm ki, Bakıya məxsusluq və sizin o dediyiniz o 400 hektardan çox ərazidə də mühafizə olunan mən orada bir də yəni istəyərdim ki, təbii ki, dizayn kod olsun. Avropa şəhərlərinin hamısında demək olar ki, inkişaf etmiş ölkələrin hamısında şəhərlərin dizayn kodu var. Çünki biz şəhərdə gəzərkən reklam lövhələri, biz niyyət Bakıda o tarix atmosferi hiss edə bilmirik. Çünki bina qorunsa da, binanın biz sadəcə sanki daşını qorumağı yəni baxırıq. Amma onun pəncərəsi də, onun qapısı da, onun hətta qapı cəftələrinə qədər qorunmalıdır. Yəni, qorunma, və vahid dizayn kod olmalıdır.
Buyurun, buyurun. Bu kadar. Təlan Bey, sizə üstəcəyik. Bakının baş planı təsdiqləndi xəbərinin ardınca. Bizə çox rahat, stressiz, gözəl bir şəhər vəd olundu ki, biz artıq nəqliyyatda əvvəlki problemləri yaşamayacaq, Bakı yollarındakı tıxaclar azalacaq və s. və ilaxır bunun kimi gözəl səslənən xəbərlər. Bəs bu, həqiqətə çevrilmə mərhələsi necə olacaqdır? Yəni, bütün bu deyilənlərin neçə faizin 16 il ərzində reallaşdıra biləcəyik? Dəyişən nə olacaq? Əslində, yəni, Bakı şəhərinin baş planını təsdiqlənməyinə ən çox sevinənlərdən biri də bizik. Çünki həm şəhərin nəqliyyat sisteminin düzəlməsi, eyni zamanda elə şəhərin şəhər kimi formalaşmasının əsas elementlərindən biri onun nəqliyyat sistemidir, belə deyək. Və özüm də baş planın hazırlanmasında işçi qrupunda iştirak eləmişəm və bilirəm ki, orada çox böyük əmək sərf olunubdur. Və tanış olanda da görürük ki, orada həqiqətən nəqliyyatla bağlı çox, bugün belə deyim, dünyada müasir çağırışlara cavab verən tərəqqi ideyalar var. Biz orada həm səsləndiyi ki, məsələn, tramvayın yenidən qaytarılmasıdır. Bugün üzərində işlədiyimiz avtobus zolaqlarıdır, piyada zonalarıdır, parklanmadır. Bütün aktual məsələlərə baş planda toxunulubdur və bu çox sevindirici haldır. Və Dövlətxan müəllim də qeyd elədiyi kimi, artıq bəlkə də 3 ildən, 3 ildir ki, təxminən biz onsla fəaliyyətimizi bu istiqamətlərdə sürətləndirmişik, davam elətdiririk. Velosabet yolları, məsəl üçün, baş planda nəzərdə tutulub, biz artıq onun icrasına başlamışıq Bakı şəhərində. Eyni zamanda 2027-ci ilə qədər nəzərdə tutulan avtobus zolaqlarını deyə bilərik ki, böyük bir hissəsi artıq təşkil edilibdir və təşkil davam edir. Eləcə, digər məsələlər düşünürəm ki, eyni zamanda digər aidiyyatı qurumlarla birlikdə 2027-ci və 2040-cı ilə qədər, kifayət qədər vaxtımız var ki, dəyişikliklər edər və biz buna istəyirik. Azər bəy, sizin də münasibətinizi öyrənmək istəyirik. Əlbəttə, bu təkliflər Azərbaycan dəmir yollarında var idi. Biz də onları irəli sürmüşdük. Artıq bu plan təsdiq olunandan sonra biz də öz işlərimizdə müəyyən bir dəyişikliklər aparacaq. Yəni, bildiyiniz kimi, bu işlərin görülməsi üçün böyük investisiyalar tələb olunacaq. İlkin olaraq tədbirlər planı yəqin ki, o da hazırdır və həmin tədbirlər planına uyğun olaraq o işlər aparılacaq. Azərbaycan dəmir yolları bu işlərin görülməsinə hazırdır. Dediyim kimi, burada artıq konkret tarixlər və qərarlar olmalıdır və bunun üçün investisiyalar ayrılmalıdır. Aydındır, Rahib bəy, sizə üst tutacaq. Öncə bir həmkar olaraq sizi təbrik eləmək istəyirik. Çünki biz Bakı şəhərindən danışanda bu şəhərin hər küçəsinin hekayəsini bizə öz üslubu ilə çox şirin bir dildə danışan Rahib bəyim bugün mikrofonu yandırıb işə başlamasından, radioda fəaliyyətə başlamasından düz 29 il keçir. Təbrik edirəm sizi. Çox gözəl, çox doğru, çox faydalı bir yolda yürüyürsünüz. Bu işdə uğur arzulayırıq və daha uzun-uzun yollar qət etməyi arzulayırıq sizə. Məhz buna görə biz istədik bugün müzakirəmizdə iştirak eləyəsiniz. Bu məqamı da ona görə vurguladıq. Çünki siz 29 ildir gəldiyiniz bu yolda həm də Bakının hekayələri ilə addımlamısınız. Və bugün bizə Bakının yeni siması təqdim olunur. Baxaq sizin gözünüzlə. Mən baş planın hazırlanması xəbərini işləyəndə əslində çox sevindim. Çünki bizim şəhər, təəssüflər olsun ki, doğma şəhərimiz il-ildən yaşamaq üçün o qədər də əlverişli olan bir məkana çevrilmirdi. Biz rahat şəhərdə yaşamırıq, təəssüflər olsun ki, narahat şəhərdə və burada bizim bir əhalimizin də, insanların da müəyyən rolu var. İnsanlar da başa düşməlidirlər ki, şəhərdə, paytaxtda belə yaşamaq olmaz. Mən evin blokundan çıxanda qarşımda zibil görməməliyəm. Yəni, müəyyən dərəcədə təsəvvür yaranmalıdır ki, insanlar da şəhərlə bərabər inkişaf etməlidirlər. Mən bir əhvalatı xatırladım. Təxminən 10 il, 12 il bundan əvvəl biz Lökbatanda çəkiliş edirdik. Şəhərdə bərk xəzəyə əsirdi və dəmir yol keçidinin üstündə biz 3 ayaqlı kameranı zorla saxlayırdıq. Külək onu sadəcə olaraq yıxırdı. Və sonradan Lökbatanda çəkilişlərimizi eləyib qaydandan sonra 20-ci sahə ilə Bayıl qəsəbəsi arasında
biz küləyi qətiyyən hiss etmədik. Küləy şəhərə daxil olmurdu. Halbuki zənnimcə və sonradan müəyyən dərəcədə memarlar da, müəyyən insanlar da həyəcan təbliğ salmışdılar ki, Bakının xilası həm də küləklə asılıdır. Çünki Bakı amfiteatrdır. Amfiteatrın müəyyən hissəsində o xoşagəlməzliklər yığışanda külək onu qovur. Bu hadisə baş vermədikdə şəhər üçün bu fəlakətə çevrilir. Yəni biz səhər-səhər durub o smog dediyimiz o tüstünü görürük şəhərdə. Külək aparmır da bunu, yoxdur, əsmir. Şəhərə daxil olmur. Məni maraqlandıran cəhətlərdən biri ən əvvəla istədiyim, arzu etdiyim şəhər odur ki, mən rahat bir şəhərdə yaşamaq istəyirəm. Halbuki bu şəhər həqiqətən çox rahat bir şəhər olub, memar qardaşımızın söylədiyi kimi. Bəli, əlbəttə şəhərin mərkəzindən müəyyən hissələrə tramvay xətti çəkilib, əvvəlcə konka xətti çəkilib, sonra tramvay xətti çəkilib və bunlar get-gedə inkişaf eləyib. Bugün təəssüflər olsun ki, nə trolleybus var, ekoloji cəhətdən ən təmiz nəqliyyat növü, nə də tramvay var. Əvəzində ictimai nəqliyyatın çox çətinliklə çalışdığı bir şəhərdə yaşayırıq və ictimai nəqliyyatdan hətta bir dəfə istifadə elə deyən sonra fikirləşirəm ki, yox, yaxşı olar ki, mən ya piyada gedim, ya da ki, eyb yoxdur, xaricdə gedim, amma daha rahat gedim. İctimai nəqliyyat əlverişli deyil. Bəli, mən dəfələrlə Viyana'da olmuşam və Viyana uzun illərdir ki, bunu mütəxəssislər də təsdiq edə bilərlər. Avropanın və dünyanın ən rahat şəhəri statusunu əlində möhkəm saxlayıb. Niyə görə? Ona görə ki, Viyana'da istər piyada, istər ictimai nəqliyyatla və s. və ilaxır çox rahat istənilən bir yerdən digərinə getmək mümkündür. Amma mən piyada gəzməyi çox sevən insanam. Və mən bu günləri bir A məntəqəsindən B məntəqəsinə gedərkən səki ilə də rahat gedə bilmirəm. Çünki bəzən yola çıxmalı oluram, bəzən bu və digər səbəblərdən yolumu dəyişməli oluram. Mənim üçün şəhərdə hərəkət etmək çox çətindir. Halbuki bizim də həmkarlarımızın elədiyi bəzi sosial eksperimentlər vardır. Bəs hərəkət imkanı məhdud olan insanlar bu şəhərdə nə cür yaşayırlar? Mən bu baş plandan sonra rahat bir şəhərdə yaşamaq istəyirəm. Və əlaxsus yaşımızın da o vaxtıdır ki, biz rahatlıq axtarırıq da, hər bir cəhətdə rahatlıq axtarırıq. Biz rahat. Rahib bəy, bunun yaşa dəxli yoxdur, hər bir vətəndaşın o dediyiniz rahatlıq haqqıdır. Mütləq, mən ona görə çox rahat şəhərdə, çox rahat A məntəqəsində, B məntəqəsində rahat gedərək özümü şəhərdə çox rahat hiss etmək istəyirəm. Mənim ən çox baş plandan gözləntim bundan ibarətdir. Və bir də mənim müəyyən dərəcədə suallarım var. Məsələn, bilirəm ki, bəzi mütəxəssislər şəhərdəki hündür mərtəbəli binaların xaotik şəkildə tikilməsinin şəhərə havanın, küləyin daxil olmasına mane olmağını söyləyirdilər. Söküləcək o binalar, yoxsa yox? Söküləcək mi o binalar? Mane, şəhərə havanın daxil olmasına mane olan amillər aradan qaldırılacaq, əgər bu binadırsa qaldırılacaq, yoxsa yox. Bir də müəyyən yollar var ki, bunların alternativi yoxdur. Yoxdur da alternativ, də ancaq bu yoldur, vəssalam. Məsələn, Bakı Xanım küçəsi, ona paralel küçə, inqilab, keçmiş inqilab, indi Heydər, üzr istəyirəm. Həsən Əliyev. Bəli, Həsən Əliyev küçəsidir. İkisi də hər zaman doludur və buna alternativ heç bir küçə yoxdur. Bəzi göydələnlərin sökülməsi və alternativ yolları olmayan küçələrin taliyi necə olacaq? Bax, bu iki sualın cavabını qısaradan sonra axtaracaq. Sabaha saxlamadan Bakının təsdiqlənən baş planında paytaxtda nələr dəyişəcək sualını cavabını axtarıq və qısa fasilədən öncə Rahib bəyin sualları var idi. Dövlətxan müəllim, sizin fikrinizi öyrənmək istəyirik bu suallarla bağlı. Mən burada iki dənə əsas aspekt mən başa düşdüm. Biri küçələrlə, bir də binalarla bağlı. Alternativ küçələr, alternativ yollar olmayan küçələrdə necə olacaq? Birincisi, binalarla bağlı o hündür göydələnlər ki, deyirlər ki, bu havalandırmanın ola bilər ki, belə problemlər var. Bir bu faktora görə hansı binanın söküntüsü, bu belə məsələ baxılmıyor baş plan. Yəni baş plan daha çox zonlaşma kimi hansı ərazilərin rekonstruksiya olunmasına və bu daha ümumi məsələ baxırlar. Ancaq mənim qaldığım məsələ daha konkret məsələdir. Ancaq mən deyərdim ki, bu çox belə mürəkkəb bir məsələdir ki, burada əmlak məsələsi var, digər məsələlər var. Bunu hələ sübut etmək lazımdır ki, bu doğrudan da bunun təsiri var, küləyin qabağını alıb. Onun üçün buna mən çətin çəkirəm ki, nəsə buna bağlı deyəm.
Həm də ki, Bakıda o kadar qəzalı binalar var ki, mən deyirəm ki, birinci növbədə olab qəzalı vəziyyətdə olan binalarla gerek birinci həlli, sökündürlə onunla bağlı həlliyik. Küçələrdən bağlı mən razıyam. Əsasən də bu bayağı sadaladığı nədir? Keçmiş İnqilab küçəsidir, Həsən Əliyev küçəsi və digər küçələr. Bizdə var alternativ küçələr və bizdə bu baş planda bu məsələ çox böyük fikir vermişik biz və təqribən 370 kilometrə qədər yeni yollar nəzərdə tutulub bütün Bakı üzrə. Əsas ideya deyirdim ki, odur ki, Bakının iki dənə hissəsi var. Əvvəldən Sovet Vatbirsiqi qara şəhər olub ortada, sənaye zonası. Və iki dənə böyük məskunlaşma zonaları olub da. Şərqi, şərq-qərb deyirdi belə təqribən. Və bunların arasında əlaqələr, paralel əlaqələr, dənizə paralel, yəni ki, bu amfiteatra paralel dairəvi yolların azlığıdır. Demək olar ki, hamısı belə o dar yerdən gəlib keçməli olurlar da. Ən çox fikir, bizim bu yollarda fikir verdiyimiz həmin dar yerdən qaldırmaq üçün həmin o paralellər yoxdur, o nədir, yolların şərqdən belə deyək, qərbdən sonra zonaların arasında olan bu paralellərin sayının çoxalmasıdır və giriş tərəfdən də alternativ girişlər verilməsidir. Biz sadəcə ki, bu, gələcəkdə bu mərkəz yollarda olan tranzit hərəkətini ortadan qaldırmış olacaq. Eyni zamanda bəzi yollarda da biz o alternativ yollar da vermişik, dublör yollar vermişik. Mən deməzdim ki, bu şeydən nədir, baş planda bütün yollara və dublörlar var da. No, əsas yollar harada ki, belə deyək də, söküntü və yaxud digər məsələlər az xərclənə bilir də, onlar nəzərdə tutulur. Mən deyərdim ki, hətta bizim nəzərdə tutduğumuz özü kifayət qədər böyük bir proqramdır yerinə yetirmək üçün. Cavablar qayn eləyirmi? Təbii ki, müəyyən perspektiv var və inşallah bunun həyata keçməsini gözləyək. Mən Dövlətxan müəllimdən bir şey soruşmaq istərdim. Bir zamanlar cəmiyyətdə də bir sıra insanlar, mütəxəssislər də paytaxtın Bakıdan köçürülməsi məsələsini qaldırmışlar. Mən belə başa düşürəm ki, baş planın, yeni baş planın hazırlanması bu fikri kənara çəkir və ümumiyyətlə belə bir plan və yaxud belə bir fikir varmı ki, nə zamansa paytaxt Bakıdan köçürülsün, məsələn, İstanbul və Ankara kimi, məsələn, New York və Washington kimi ikinci dərəcəli bir şəhərin də statusu qaldırılsın və şəhər şəhərliyində qalır böyük şəhər, amma paytaxt dəyişilir. Yo, mən qısaca deyə bilərim, bundan arada belə bir dəbdə olan bir fikir var idi ki, də, harası köçürmək. Ancaq fikir versiniz, bütün o ölkələrdə ki, harada ki, paytaxt köçürülüb, Avstraliyada, Braziliyada, onlar hamısı böyük ölkələr, lap Qazaxıstan götür qonşularımızda da əraziləri 1000 kilometrlərlə ölçülür də. Onun üçün Bakıdan, məsəl üçün, onun harası köçütmək, o çox milyardlıq pullar bir tərəfə də, o iqtisadi cəhətdən böyük bir səmərə verməyən bir işdir. Yəni ki, bu nə şəhərsama cəhətdən, nə iqtisadi cəhətdən o qədər də bu əsaslanmış bir fikir kimi göstərmir. Onun üçün Azərbaycan kifayət qədər kompakt ölkədir. Yəni ki, fikir versiniz, belə ərazidə Bakıdan Qazaxı cəmi 400 kilometrdir. O dəmir yoluna və yaxud da bizdə özdə bilirsiniz ki, bütün regionlarımızda bizdə 7 dənə beynəlxalq aeroport var. Düzdürmü də? Zaqatalan, Lənkəranda heç özünüz görürsünüz ki, işləmirlər. Ona görə ki, buna heç şey yoxdur belə necə demişsə bu lüzum. Lüzum yoxdur. Məsafə az olduğu üçün. Onun üçün bu Bakıda mən demək istəyirəm ki, bu məsələ heç beynəlxalq məsələsinə baxılmayıb. Belə ideya da olmayıb. Yəni, bu sizin üçün müzakirə mövzusu olmayıb. Olmayıb. Sadəcə təkliflər olubdu. Aydındır. Cavid bəy, sizə tutacağıq. Sizin gözünüzlə baxacağıq. Sizin qurum üçün vətəndaşa nə demək istəyirsiniz? Onun həyatında baş planın təsdiqlənməsi nəyi dəyişəcək? Birinci növbədə mən istəyərdim Dövlətxan müəllimin burada söylədiyi fikirləri bir balaca inkişaf elətdirim. Buyurun. Və bir neçə xüsusi məqama toxunum. Baş plan bir konseptual sənəddir. Yəni, baş plan müfəssəl plan deyil, o hüquq müəyyən edici bir sənəd deyil. Ümumi desə, bu bir oyun qaydaları müəyyən eləyir və həmin oyun qaydaları içərisində daha detallı fəaliyyət göstərməlidirlər digər aidiyyəti qurumlar, aidiyyəti memarlar və s. və ilaxır. Bundan sonraki proseslər daha böyük önəm kəsb eləyir. Baş planın özünün hazırlanmasında təbii ki, digər infrastrukturlar kimi energetika infrastrukturunun da xüsusi rolu var. Bu konseptual sənədin özünün hazırlanmasının müəyyən tənzimləndiyi normativ hüquqi baza var ki, hansı baza əsasında bu sənəd hazırlanır, planlaşdırılır və s. və ilaxır. Eyni zamanda
onun belə deyək, infrastruktur baxımından məzmunla tamamlanması çox böyük önəm kəsb edir. Bu baxımdan bütün statistik göstəricilər ortada olmalıdır, bütün proqnozlar ortada olmalıdır. Onlar əsasında ciddi modelləşdirmələr həyata keçirilməlidir və ölkədə mövcud olan bütün sahələr üzrə konseptual strateji yanaşmalar, ölkəmizin milli prioritetləri o sənəddə öz əksini tapmalıdır. Və bugün masa üzərində olan bu sənədin hazırlanmasında mən də bu və ya digər formada təxminən 2015-ci ildən başlamış bu proseslərdə olan bir adam kimi deyə bilərəm ki, bir çox konseptual və mühüm məsələlər özəlliyini tapıb. O cümlədən enerji təminatı ilə bağlı məsələlər çox ciddi şəkildə araşdırılıb və müəyyən rəqəmlər mövcuddur və o rəqəmlər olmasa, o infrastruktur təminatı olmasa, bu proseslərin hər hansı birinin həyata keçirilməsi gələcəkdə böyük suallar altında ola bilər. Mən onların bəzilərini səsləndirə bilərəm burada. Tutaq ki, baş planda göstərilir ki, mövcud 2,6 milyon əhalidən biz 3,17 milyona qədər əhalinin 2040-cı ilə qədər artmasını nəzərdə tuturuq. Çox ciddi hesabatlar aparılıb. Orada deməli, enerji təminatı ilə bağlı, yəni enerji istifadəsi ilə bağlı adam başına düşən göstəricilər var. Həmin göstəricilərin dinamikası müəyyən olunub. Müəyyən ekstrapolyasiyalar var. 3%-dir, deməli, belə deyək, elektrik enerjisinə tələbatının artımı məsələsi var. Hörmətli həmkarlarım burada qeyd elədiyi kimi, nəqliyyat sistemində transformasiyalar olacaq. Böyük ehtimalla biz artıq aşkar şəkildə görürük ki, elektrik avtomobillərinin belə deyək, ekspansiyası çox ciddi şəkildə davam edir və bütün bunlara bizim infrastrukturumuz hazır olmalıdır. Bu məsələnin belə deyək, energetik tərəfidir. Digər bununla yanaşı baş planda çox ciddi konseptual yanaşmalar təklif olunur. İndi hörmətli Dövlətxan müəllim qeyd elədiyi kimi xüsusi pilot ərazi müəyyən olunub Böyük Şor gölünün cənub hissəsindən Xəzər dənizinə qədər. Orada deməli isitmə və ilk dəfə olaraq baş planlar üçün aktuallıq kəsb əldə eləmiş soyutma sistemlərinin mərkəzləşdirilmiş formada tətbiqi ilə bağlı ciddi konseptual tapşırıqlar, ciddi konseptual yanaşmalar mövcuddur. Bununla yanaşı, əlbəttə ki, bilirsiniz, ölkəmizin ən əsas prioritetlərindən biri belə deyək, təmiz enerjidən istifadə və yaşıl məkan texnologiyalarının tətbiqidir ki, bu təqdim olunan planda, baş planda bu məsələlərə çox ciddi önəm verilib. İndi Dövlətxan müəllim müəyyən hissələri qeyd elədi. Çox uzun müddət bunların müzakirəsi gedib, müxtəlif layihələr olub, o layihələr arasında belə deyək, yarışlar olub, onların ictimai müzakirələri keçirilib, sonunda o təxminən 8-10-a yaxın layihə seçilib ki, hansılar ki, reallaşdırılmalıdır. Eyni zamanda təbii ki, yaşıl enerjidən istifadə sahəsində də çox ciddi məsələlər bu planda öz əksini tapır. Bunlar təxminən 1200 megavat gücündə, mən deyə bilərəm ki, 2040-cı ilə qədər baş planda nəzərdə tutulub ki, istehlak təxminən 2000 megavat olacaq. Burada 1200 megavata qədər bərpa olunan enerji mənbələrinin inkişafı üçün ərazilər müəyyən olunub və ehtiyat olaraq da təxminən 3300 hektara yaxın neftlə çirklənmiş, belə deyək, başqa məqsədlər üçün istifadəsi yararsız olan torpaq sahələri də müəyyən olunub ki, onlarda da tutaq ki, günəş texnologiyalarını və hörmətli Rahim müəllim qeyd elədiyi kimi Bakı küləklər şəhəridir. O yerlərdə ki, külək belə deyək, imkan verir, külək potensialı, xüsusi sənaye miqyaslı külək stansiyalarının quraşdırılması üçün də ərazilər müəyyən olunub. Bu baxımdan belə deyək, bu baş planda ilk dəfə olaraq bərpa olunan enerji mənbələri zonası özün belə müstəqil formada özünü biruzə verib və bu da əlbəttə ki, yeni texnologiyaların, yeni yanaşmaların carçısıdır və yəqin ki, bunlar reallaşdırılacaq. Mənim İkinci sualında var, üzr istəyirəm. Dənizin şıltaqlığı nəzərə alınır baş planda. Yəni, dəniz
Gəh irəli gəlir, gəh çəkilir, indi çəkilmə prosesi də. Amma tarix göstərir ki, biz bunu yaşamışıq. Bir neçə dəfə dəniz gəlir və gedir. Bütün bunlar hamısı nəzərə alınır, yəni bütün bu baş planda belə problemlərin olması nəzərə alınır, yoxsa yox. Məncə bu çox vacib bir məsələdir. Yəqin ki, daha çox dövlət hamı. Mən deyəm ki, Cavid müəllim bu energetika ilə başa çatdırmaq üçün baş planda 6 konkret sahə də ayrılıb, nədir, bərpa olunan enerji, şəkin, külək və günəş enerjisini istifadə olunan üçün konkret ərazilər var. Və mən biləm, bu yaxınlarda Qaradağda da bir yer özü başlamışsınız işə düzmür. Gəlirdim ona ki, sizin bilək ki, sözünüzü davam elətdirmək istəyirdim ki, yəni proses diyanmır. Gelir, gelir. Bir dən yer seçilib, böyük, Qaradağ rayonunda işlər gelir. Bu külək üçün, yoxsa günəş üçün? Günəş seçilib, artıq onun açılışı da olub və 230 megawattlıq Mazdar şirkəti ilə birlikdə günəş stansiyasıdır. Bu, MDB miqyasında ən böyük günəş stansiyasıdır və Xəzər dənizi regionunda ilk sənaye miqyaslı günəş stansiyasıdır ki, o təxminən 110 min belə deyək, fərdi evin elektrik enerjisini sırf günəşdən təmin etməyə imkan verəcək. Təxminən böyük bir həcmdə 200 min ton karbon dioksidinin havaya tullanmasının qarşısını alacaq və s. Bu baxımdan yəni, bu baş planda müəyyən olunmuş o zonalar, konsepsiyalar, yanaşmalar Hər bir vətəndaşa, bütün şəhərimizə belə deyə, çox böyük faydalar verəcək. Ümid edirik ki, icra mexanizmində də ciddi problemlərlə qarşılaşmayacaqsınız. Əlavəniz var idi? Bəli. Mən tamamlamaq istəyirəm ki, iş olsun ki, Bakının iqlimi çox nəzərə alınıb bu işdə, ekoloji faktor. Onun qədər Bakı yarım səhra zonasında yerləşir də. Yəni ki, günlü hava da burada çoxdur. Həm də Bakının öz yerləşməsi belədir ki, həm də ki, burada külək rejimi, ən yüksək külək rejimi olan ərazilərdən biridir. İkisi də istifadə olunub və o yerlər seçilib bu məsləhətçilərlə, energetika naziri məsləhətçilərlə və o ərazilər artıq təhkim olunub, təsbit olunub baş planda bərpa enerjinin yerləşməsi üçün də. O ki, qaldı, siz dedik, dəniz xəttlə bağlı da. Bizdə onsa da dəniz əsas landşaf elementidir və aydın məsələ bunu istifadə etmək qeyri-mümkündür. Bakın, demək olar ki, bütün əsas hissəsindəki aradakı məskunlaşma var. Orada bu Bulvar ərazi kimi, rekreasiya zonu kimi o saxlanılır. Yəni, biz baxmıyoruz ki, dəniz hal-hazırda çəkilib, yəni o çəkilməkdən olan o hissəni tikinti üçün nəzərə almamışıq. Yəni, sayırıq ki, bu gec-tez qayıda bilər yerinə, onu ancaq rekreasiya zonu kimi saxlamışıq. Ramil bəy, sizin gözünüzlə baxmaq istəyirik. Siz ümumiyyətlə, paytaxtın baş planı ilə tanış olmuşsunuz mu? Münasibətiniz necədir? Bəli, tanış olmuşam. Deməli, bu hesab edirəm ki, son illərdə hazırlanıb ortaya qoyulan ən ciddi, çox ciddi sənədlərdən biridir. Təəssüf edirəm o mənada ki, Azərbaycanda bəzi dövlət qurumları bu cür məsələlərlə bağlı ictimai müzakirəyə qapaldı və nədənsə biz məsələlərlə bağlı ictimai müzakirələri ən sona saxlamağı düşünürük. Yəni, mən hesab edirəm ki, məsələn, onun izahlı forması sayta yerləşdirilir və sonra yığışdırılır və bundan sonra müvafiq dövlət qurumu, icra hakimiyyəti orqanı gələcəkdə onun ictimai müzakirəsinin təşkil olması məsələsini diqqətə çatdırır, onun aktuallığından danışır. Əlbəttə, Dövlətxan müəllim də başda olmaqla, ümumiyyətlə, Anar müəllim də başda olmaqla Arxitektura və Şəhər Salma Komitəsinin son illərdə şəhər salma istiqamətindəki fəaliyyətinə kölgə salmaq istəməzdim, alqışlayıram. Xüsusilə son illərdə mənzil tikintisi sahəsində qəbul olunan çox ciddi konseptual və normativ hüquqi sənədlərin icrası baxımından şəhər salma sıxlığı, sıxlıq əmsallarının tətbiqi və s. məsələlərlə bağlı. Amma bir daha qeyd edirəm ki, bu sənəd ictimai müzakirəyə açıq olmalıydı və hesab edirəm ki, hətta Albert müəllimi onun komandasını Azərbaycanda dəvət etmək olardı. Onların ictimai müzakirələrdə iştirakını təmin etmək olardı. Çünki dünyada çox ciddi bu cür layihələrin icrasında iştirak ediblər həmin şirkət və onların ən azından mövcud vəziyyətdə Azərbaycan reallığını müəyyən
unikal yanaşmaları öyrənib öyrənmədiyi bizə də aydın olardı. Eyni zamanda layihə ilə bağlı öz fikrimi yəni mütəxəssis olaraq qeyd edim ki, xüsusilə ictimai əhəmiyyəti baxımından alqışlayıram, alqışa layiqdir. Həm nəqliyyat infrastrukturu, həm energetika sahəsində istiqamət, digər məsələlərdə xüsusilə itkilərin qarşısının alınması, yəni enerji itkilərinin qarşısının alınması, su itkilərinin qarşısının alınması, təbii resurslara qənaət baxımından alqışa layiq bir sənəddir. Hesab edirəm ki, istək olarsa, bu sənədin arxasında çox ciddi işlər görmək olar. Bayaq qeyd olundu, məndən qabaq ki, həmkarlardan qeyd olundu, paytaxtın köçürülməsi məsələsi. Hesab edirəm ki, biz paytaxtı köçürsək belə, Bakı şəhərini öz başına buraxa bilməyəcək. Bakı Azərbaycanın mədəniyyət mərkəzidir, sənaye mərkəzidir. Paytaxt olmasa belə, bu baş plan Bakıya lazımdır. Mən hesab edirəm ki, digər şəhərlərimizə də bu cür baş plan və müfəssəl planlar lazımdır. Diqqətimi çəkən məqamlardan biri, bayaq Dövlət xanım qeyd elədi, Abşeronun regional inkişaf planı hansı ki 2011-2014-cü illər aralığında müzakirə olunmuşdu, hətta qəbul olunmaya çox yaxın idi, amma sonradan dayandırıldı. Regional inkişaf planında paytaxtın mərkəz hissəsindən sənaye obyektlərinin köçürülməsi məsələsi prioritet idi və hökumət bu məsələnin üzərində çox ciddi şəkildə dayanırdı. Amma bugün Bakı şəhərinin baş planında mənim diqqətimi çəkən və bəlkə də razılaşmadığım ilk nüans ondan ibarət oldu ki, təqribən Ulduz metrosu ətrafında 100 hektarlıq ərazidə sənaye belə deyək də, bir mərkəzinin yaradılmasından söhbət gedirdi. Aydın deyil, tam şəkildə aydın deyil, amma təqribən arxa hissəsində belə bir məqam var idi ki, Ulduz metrosu yaxınlığındakı 100 hektarlıq ərazidə yaradılacaq yeni sənaye mərkəzi tikinti materiallarına materialların idxalının idxaldan asılılığını azaldacaq belə deyək, iqtisad dillə desək. Düşünürəm ki, əgər hökumət nəzərdə tutursa ki, tutaq ki, böyük şor ərazisində yaradılacaq böyük bir 70 hektarlıq, 60 hektarlıq böyük bir yeni bir parkın 2-3 kilometrliyində tikinti materiallarının istehsal müəssisələrini yaradacaq. Hesab edirəm ki, bu yanlış yanaşma olardı. Bu məsələyə diqqət ayrılmalıdır və yenidən baxılmalıdır. Məsələnin müzakirə ilə bağlı hissəsi hesab edirəm ki, artıq bitib, indi biz icra mərhələsinə baxmalıyıq daha çox bundan sonraki mərhələdə. İcra mərhələsində əsas diqqət ayrılmalı olan məqamlardan biri, mən iqtisadçı olduğum üçün bu məsələnin iqtisadi tərəfində daha çox diqqət yönətməyə çalışıram. Daha çox maliyyə mənbələri ilə bağlı. Sevindirici məqam ondan ibarətdir ki, layihədə özəl maliyyə mənbələrinin payı həddən artıq yüksəkdir. Hesab edirəm, bir qədər də artırılmalıdır. Bu istiqamətdə Dövlət Şəhərsalma və Arxitektura Komitəsi investisiya proqramlarının işlənib hazırlanması, xüsusilə xarici investisiyanın cəlb olunması məsələsində çox ciddi proqramlar işləyib hazırlanmalıdır. Mənzil tikintisi məsələsinə hökumətimizin prioriteti bu məsələdə ondan ibarətdir ki, mən belə başa düşürəm. Müəyyən belə deyək də, mərhələlərdə paytaxtın mərkəz hissəsinin yüklənməsinin qarşısının alınması üçün daha çox söküntü məsələsi prioritetdir. Nəinki tikinti. Çünki rəqəmlərə diqqət etsək, bugün Bakı şəhərində adam başına düşən orta mənzil göstəricisi 20 kvadrat metrdən yüksəkdir. 2040-cı ildə, 20 ildən sonraki mərhələdə biz sadəcə 4,5 kvadratlıq bir artımı hədəfləyirik və bu onu göstərir ki, hökumətimizin bundan sonraki mərhələdə daha çox diqqət ayırdığı məqam Bakı şəhərinin mərkəzinin yüklənmədən uzaqlaşdırılması məsələsidir. Hesab edirəm ki, iqtisadi tərəfdən baxsaq, bu da haqlı yanaşmadır. Kimin imkanı varsa, kimin pulu varsa, yəni mövcud bazar iqtisadiyyatı bunu tələb eləyir. O, mərkəzi şəhərdə yaşamalıdır. Kimin imkanı yoxdursa, məcbur deyil mərkəzi şəhərdə yaşamağa, köçməlidir. Çünki prioritet bundan ibarət olacaqsa, hesab edirəm ki, bu gələcəkdə, yaxın gələcəkdə Bakı şəhərində mənzil sahələrinin dəyərinin fantastik
formada artımına da gətirib çıxaracaqdır. Bütövlükdə ilkin fikrim bundan ibarətdir. Sosial şəbəkə hesabımda da qeyd eləmişdim. Yəqin ki, yaxın günlərdə sənədi tam şəkildə, ciddi şəkildə təhlil etdikdən sonra ümumi olaraq öz fikirlərimi məsələ ilə bağlı daha geniş formada bildirəcəm. Təşəkkür edirəm. Rauf bəy, söz sizdədir. Maraqlı müzakirədir və bir-iki məqamlar mənə... Mikrofonu yaxın tutun, zəhmət olmasa. Maraqlı olan hissələri mən qeyd etmək istəyirdim. Yanaşmada, məsələn, tramvayın qaytarılması, ictimai nəqliyyatın çeşidli növlərinin olması, hibrid dəhlizlərin formalaşması, bunlar çox gözəldir. Amma bunun bizim mediada təqdimatı yoxdur. Bizim mediada Rahib bəy bayaq bir məqamı dedi. Biz son illər yalnız avtomobili təbliğ edirik. Yalnız avtomobil yollarını təbliğ edirik. Bundan çıxış eləyərək suallar baş planda media tərəfdən gələndə hansı yeni yol çəkiləcək? Səmərəlilik barəsində biz məsələ qaldıranda Dövlət xan müəllim dedi ki, ən dəyərli resurs torpaqdır, razıyam. Bir məqam mənə maraqlıdır. Niyə baş planda bu səmərəlilik baxımından olan məsələn tip N kəsitlərində yolun, küçənin. Ən səmərəli resursumuz torpaqdırsa, niyə 3 metrdən bir zolaq götürüb, niyə 3.50-dən götürüb, niyə 2.50-dən götürülmür? Bir qədər yaxın tutun zəhmət olmasa. Buyurun. Siz avtomobil yollarını nəzərdə tutursunuz? Avtomobil yollarının, o zolaqların eni, onunla bağlı bizdə qüvvədən normativlər var, standartlar var da. O, daha çox orada yol verilən sürətlə və təhlükəsizliklə bağlıdır. Əgər bu ümumşəhər əhəmiyyətli prospekt yol küçələrdirsə və yaxud ümumşəhər respublika əhəmiyyətli birinci, ikinci dərəcəli yollardırsa, orada sürət çox yüksək olduğu üçün 3.75-dir zolağın eni, 3.75. Rayon əhəmiyyətli magistral küçələrdə sürət biraz aşağı olduğu üçün o 3.50-dir. Yerli əhəmiyyətli küçələrdə bizdə, o belə deyək də, o Bakının qəsəbələrində filan da orada 3 metrdir. Hətta bizdə çox mənzili binalar olan məhəllələrdə, mikrorayonların içərisində o keçidlərdə 5.50-yə qədər də o azaldılır. Yəni 2.75-dir orada zolaqlarda. O ki qaldı bu respublika əhəmiyyətli birinci, ikinci dərəcəli yollarda və şəhərin ümumşəhər əhəmiyyətli magistral küçələrdə o zolağın eninin azaldılması. Bu məsələ normativin birincisi dəyişdirilməsi ilə bağlı. Gəlir, əvvəl normativ standartı dəyişmək lazımdır ki, bunu dövlət qurumları, hansı ki adiyyatlı dövlət qurumları, ona görə də layihələnmə tapşırıqlarını, tikin tapşırıqlarını ona versinlər. Hal-hazırda bununla bağlı, mən bilən Azər Avtoyol, bizim Azərbaycan avtomobil yollarla bağlı xüsusi cəmiyyət, onlar agentlik, Azərbaycan avtomobil agentliyi, onlar yeni normativ sənədi işləməsində başlayıblar. Yəni, başa çatmıyor, başlayıblar. Bəzi ölkələrdə, məsəl üçün, Avropanın bəzi ölkələrində bu zolaq, o, mən dediyim sürətli yollardakı zolaqlar 3.10-3-dən 3.10-6-ya qədərdir. Müxtəlif ölkələr müxtəlif cür qəbul edir. Hətta belə bir fikir var ki... Şəhərin daxilindən söhbət gedir. Yox, yox, şəhərin daxilindən mənə deyirəm. Şəhərin daxilindəki küçələr özü əhəmiyyətinə görə müxtəlif daxil var. İmumşəhər əhəmiyyətli küçə, hansı ki, şəhərin mərkəzindən hansı gedir. Məsələn, bizdə bunu küçələrə aid edilmək olar 8 noyabr prospektini, Babək prospektini, məsələn, Dərnəgül yolu, Ziya Bünyada, əsas prospektlərdir mən deyərdim də. Orada demək olar ki, 10 eni 3.75-dir. Dəcə, bu aeroportu gedən yollarda da 3.75-dir. Bəzi yerlərdə 3.50-yə qədər icazə verilir sürətin bir 10 km azaltmaqla. Bunu eləmək olar. Belə bir nəqliyyatçılarda belə fikir var ki, zolağın enini azaltmaqla bu sürücülər daha diqqətdən sürücəklər və bununla bunu şey eləmək olar, enini azaltmaq olar. Ancaq, məsəl üçün, mən onu biləyim ki, bizim bu yol polisi ilə bağlı ancaq danışılar onu göstərir ki, harada ki, bizdə bəzi yerlərdə ki, azaltma gedib, məsələn, xüsusi zolaqlarla bağlı filan yerlərdə, onlar əksinə deyirlər ki, yox, bu, məsəl üçün, yol nəqliyyat hadisəsinin sayını çoxaldır. Ona görə yəni, bu çox ciddi bir məsələdir. Yol nəqliyyat hadisəsini çoxaldır. Fəsadı nədir? Ölümdür, yoxsa yüngül xəsarətdir? O, bizim əsas önəmli insanımızı qorumaqdır, yoxsa daha başqa yanaşmalıdır? Mən deyərdim ki, hal-hazırda ki...
Mən deyirdim ki, bu yollardakı olan bizim en zolaqla, zolağın eni birinci növbədə təhlükəsizliklə bağlıdır. Birinci növbədə. Yəni ki, bizim bu, daha bu beynəlxalq ekspertlər də tərəfdardır ki, daha Bakının başlarına məşğul olan almanlar da sayırlar ki, bu daha şey nədir, belə deyək də, daha düzgün həldir. Niyə görə? Avropada çoxsu kapitalist ölkələr olduğu üçün, torpaq əvvəlcədən bahı olduğu üçün onlar buna gediblər. Vaxtilə bizdə torpaq bilirsiniz ki, olub ümumi dövlət sərvəti olduğu üçün də birinci növbədə təhlükəsizliyə baxıblar. Onun üçün biz bununla bağlı hələlik normativdə dəyişiklik yoxdur. Orada bu yerdə mən mütləq istəyərdim tamaşaçılarımıza bu qeyd eləyək. Siz qurumun adını çəkdiniz deyə. Biz çox istədik ki, bugün Ayda nümayəndələr də sizin kimi müzakirəmizdə iştirak edib Bakının baş planı ilə bağlı öz fikirlərini açıqlasınlar. Ancaq təəssüf olsun ki, onlar bizim mesajlarımıza belə cavab vermədilər. Buyurun, davam edək. Yəni, biz əgər səmərəliliyidən danışırıqsa, bizim bugün küçələrimizdə piyada səkisi yoxdur. O problemdir, düzdür. Və söküntü deyəndə birinci elə piyada səkilərinin önünün kəsən nə varsa hamısı sökülməlidir. İkinci səmərəli deyir isə bu yeni torpağın alınması yenə investisiyadır, yenə puldur. Yəni olanı biz səmərəli istifadə yönündə birinci qərarımızı verək. Standart dəyişmək lazımdırsa, aidiyyatı qurumlar dəyişsin. Niyə bu problem olmalıdır ki biz üçün? Əgər bu sonu pula gəlib çıxırsa, bir zolağın dəyişməsi ilə, əgər bu məsələ həm maddi cəhətdən şəhərə, dövlətə xeyir fayda verəcək, həm sağlamlıq baxımından, təhlükəsizlik baxımından, həm də ümumi şəhərin mühitinə birbaşa təsir edəcək. Mən burada iki istiqamət görürəm əslində bu sizdəki məsələ. Aydın məsələdir ki, siz qaldırdığınız məsələ birinci növbədə səkilərlə bağlıdır. Səki piyada yollarla bağlıdır ki, yollar nisbətən bizdə belə deyək də onu fikirləşənlər çoxdur, ancaq piyada hərəkəti belə deyək də diqqətin biraz qırağda qalıb, az diqqət verilir. Buna razıyam. Ancaq biz çalışırıq ki, özümüz, məsəl üçün, yeni tikinti vaxtıdır, hansı ki komitətlərin icazə verilir. Biz çalışırıq ki, bu yeni tikintini, təzə tikilən binaları da, o maşın yolunu qutarıb, o bardur daşı ki başlanır. Ondan, hətta indiki o tikinti xəttindən daha arxaya çəkək. Ki, səkini onun hesabına artıraq, o yeni investorun hesabına. Biz bu proses başlamışıq. Bəzi, indi ola bilər ki, bəzi tikintilər əvvəldən getdiyi üçün, bəlkə də bunu mən deyə bilmirəm ki, hər yerdə belədir. Ancaq son tikintilərdə biz hamısında çalışırıq ki, o siz dediyiniz səki piyada zolağını investorun hesabına edək. Onsuz da bu ev tikir, burada nəsə qazancı var və çalışırıq ki, bunu daha çox içəriyə, belə deyək də, mənim daxili getməklə, həm bu maşın yolunu saxlayaq. Ona görə o maşın yolu belədir ki, sabah o bir növ ehtiyatdır da, ondan istifadə eləmək olar. Ancaq mən dediyim kimi, sürəti azaltmağın hesabına. Sürətin hesabına azaltmaqla o zolağı azaltmaq olar. Məsələn, 350-dirsə, 350 eləmək olar. Komitəsinin önündə bəli. Sahə azdır, amma yeraltı keçid tikilib. Bəli. Yəni, bu yanaşma əslində zamanında yanlış idi. Orada svetofor varsa, burada eyni səviyyədə keçmək mümkündürsə, yeraltı keçidə gərək yox idi. Yeraltı keçid, mən deyərdim ki, təhlükəsiz cəhətdən ən vacib məsələlərinin biridir ki, yəni ki, bu əhali müxtəlifdir də. Biri görsən ki, sürətlə yolu keçir, biri biləm, fikirli olur, filan olur da. Müxtəlif səviyyələrdə... Oca da ola bilər, əlil də ola bilər, azma billi ola bilər, düşə də bilməz. Mən sayırım ki, müxtəlif səviyyədə kəsişmələr var. Əsasən də bu yeraltı keçidlər, yer üstü keçidlər. O, təhlükəsizliyi ən çox artıran amillərdir. Sadəcə olaraq orada siz deyən kimi, əlillər üçün olan o nədir, imkanlar bəzi vaxtı işləmir də, düzdür, nəzərdə tuturlar, ancaq təəssüf ki, mən də baxıram ki, işləmir. O məsələni daha çox, sayıram ki, diqqəti ona yönəltmək lazımdır ki, o nədir, əlillər üçün olan o şey, alətlər ki, orada qoyublar da, onlar işləsin. Məsəl üçün, eskalatordur, liftlərdir bəzi yerlərdə. Ancaq bu mütləq, mən deyərdim ki, də, o siz deyən məsələ də vacibdir. Yəni ki, o daha çox mən deyərdim ki, şəhərin mərkəzində, harada ki, piyada hərəkəti daha çoxdur, sürətin azaltmağı hesabına o belə imkan var. Ancaq ki, hər yerdə sürəti azaldanda da digər problemlər üzə çıxacaq sonra. Məsəl üçün də o da var. Rəsxan bəyəm, bu dedikləriniz biraz yəni baş planda yazılan prioritet məsələlərlə bağlı, yəni ziddiyyət təşkil edir. Orada yəni prioritet kimi dayanıqlı şəhər prinsipləri götürülüb. Dayanıqlı şəhər prinsiplərinə görə ümumiyyətlə hansısa prospektlər, böyük küçələr, Ziya Bünyadov prospekti, Babək prospekti kimi hətta küçələr, Yusif Səfərov küçəsi belə artıq
13 zolaqlı yəni yoldur. Yəni magistrallar ümumiyyətlə şəhəri parçalamamalıdır, əl çatan olmalıdır. Digər məsələ yəni fiziki məhdudiyyətli insanlar üçün biz niyə küçələrdə o insanları görə bilmirik? Çünki o insanlar evdədirlər. Yəni çölə çıxa bilmirlər. Yəni digər qrup insanlar şəhərdə normal gəzə bilmir. Qaldı ki, yəni inklüzivlik təmin olunmayıb. Olunmur və baş planda axı prioritet olaraq bu götürülür və götürülübsə ümumiyyətlə, müasir şəhərlərin hər birində, müasir şəhər salma prinsiplərində yəni yeraltı keçid, yerüstü keçid. Birincisi, yəni yerüstü keçid ümumiyyətlə şəhərin memarlıq simasını körləyən amillərdən biridir. Və təcrübə də onu göstərir ki, o alət, hansısa avadanlıqlar, liftlər, heç biri işləmir onsuzda. Və üstəlik bunun, çünki baş planda yəni ilk olaraq qeyd etdiniz ki, və təbii ki, doğrudur, burada ancaq memarlıq məsələsi, görüntü məsələsi deyil, şəhər iqtisadiyyatı var. Yəni şəhər ən vacib məsələdir. Yəni şəhər iqtisad biz əslində baş planın icrası məsələsinə gəlib çıxırıq. Yəni çünki şəhərin baş planı şəhərin konstitusiyası deməkdir də əslində. İcra zamanı çox problemlər olacaq. Çünki bizim şəhərin idarə etməsində vahid bələdiyyə olmadığına görə, halbuki baş planda da qeyd olunub ki, bələdiyyələrə səlahiyyətlər verilməlidir. Baş planın daha doğrusu izahat yazısında qeyd olunub. Yəni, müasir dayanıqlı şəhərlər üçün və o dediyimiz yeraltı keçid, yerüstü keçid, bunların istismarı, bunların işıq xərcləri. Çünki biz bayaqdan danışdıq ki, elektrik enerjisinə qənaət, suya qənaət. Yəni, dediyiniz şeylər o avadanlıqları quraşdırmaq əlavə xərclər damısı. Və bütün bunlar hamısı şəhər iqtisadiyyatına yüklənəcək. Bunun, necə deyim, bunun qarşılığını kim ödəyəcək? Yəni, bunlar yenə dövlətə yüklənəcək. Buyurun. Onsuz da bu yol nəqliyyat infrastrukturu birbaşa dövlətə aiddir də. Bu bütün dünyada belədir. Yəni ki, investor dəvət edəndə dövlət tərəfindən həmin ərazinin yolları çəkilir, magistral kommunikasiya çəkilir. Ondan sonra investor dəvət edir. Yəni investor gəlir konkret o satıla bildiyi obyekti tikmək üçün. Yəni onu satıb pul qazanmalıdır. O dövlət heç bir dünyada, heç bir yerdə dövlət gəlib sizin üçün küçə, məsələn, investor gəlib sizin üçün küçə tikib, ya onu düzəltməklə məşğul olan deyil. Ona görə gəlir gətirmir o. Bu təəssüf ki, bu dövlətin belə deyək də vəzifəsidir, səlahiyyətidir, buna məşğul olacaq. Ancaq siz dediyiniz məsələlər, mən deyim də burada reallıqla reallığı nəzərə almaq lazımdır. Yəni bizim Bakının mərkəzi hissəsi tarixən formalaşmış və bizim hamı üçün maraqlı olan yerlərdə təəssüf gəlir yerlər var ki, o bütün o biz dediyimiz məsələni tam riayət eləmək çox mürəkkəb olacaq. O ki, qaldı siz dediyiniz məsələlər, o deyir sizə bu o bizim o əsas prioritetlər götürdüyümüz üçün də inklüzivlik, hamı üçün rahatçılıq da, o daha çox mən deyərdim ki, icra məsələsi. Yəni ki, icra vaxtı, bilirsiniz ki, vaxtı ilə Bakı Nəqliyyat Agentliyi bu işdən başlamışdı. Yəni, bütün bu küçələrin kəsişmələrində o künc səsi var birləşən yerlərdə. Panduslar qoyurdular. Şəhərin mərkəzindəki bir necə küçədə bunu elədilər. Bəli, yəni, bəli. Bütün şəhərdə bəzi yerlərdə var və işləyirdi. Mən deyərdim ki, işləyir. Mən hər halda görürəm ki, onlardan istifadə edənlər var. Və bir sıra digər belə tədbirlər elədilər. Ancaq o ki, dediniz ki, o yeraltı keçidlər var. O işıqlandırması filana eskalator olsa da, onların orada özəl sektor cəlb eləməklə o içərisində də onu icarə verməklə də o məsələ həll olunur. Bax, özdə ki, bu, həm də ki, bu yeraltı keçidlər tikmək bir dənə bu piyada hərəkəti üçün filandan başqa da ümumiyyətlə şəhərdə yeraltı məkanın istifadəsidir. Yəni ki, bütün dünyada şəhərlər, əsasən mərkəzdə də çalışırlar ki, yeraltı məkanlardan daha çox istifadə eləsinlər. Hətta yolları keçirdirlər yolun altına. Məsəl üçün, Madriddə mən öz təcrübəmdən deyə bilərəm ki, demək olar ki, şəhərin mərkəz səsi o çaya çıxan tərəflərdə böyük uzun tunellər keçir yerin altından. Yuxarını veriblər piyadalar üçün, aşağını avtomobillər üçün. Yəni, bu da bir yoldur. Ancaq bunlar hamısı böyük vəsait alan tələb olan şeydir. Onun üçün biz burada çalışırıq ki, bir Biz səksin edirik yaxı. Biz veririk yerin altını piyadalara və biz orada inklüzivliyi təmin eləmirik. Orada ya lift işləmir, ya eskalator çalışmır və nəticədə istifadəsiz qalır həmin keçidlər. Mən istəyərdim ki, sizə də Üstad Azərbəy, yeni baş plan sadə vətəndaşın həyatında nəyi dəyişəcək, onu izah eləyəsiniz. Dəmir yol hissəsi ilə bağlı düşünürəm ki, bu birinci növbədə Bakı şəhərində olan sıxlığın aradan qaldırılmasının müsbət təsirini göstərəcək.
Bu eyni zamanda da təsirini göstərəcək bizim vətəndaşlar, yəni dəmir yolu tərəfindən baxsaq sərnişinlərimizə. Yəni artıq onlar tıxaclarla bir saat, bir saatdan çox vaxta gəldiyi yolları 20 dəqiqə, yarım saat civarında qət etmiş olacaqlar. Bu birinci növbədə onların vaxtına qənaət etməkdir. İkincisi maddi hissəsi, yəni onların qət elədiyi hissələr artıq həmin qiymətə olmayacaq və onlar mənzil başına... İkincisi sağlamlıqlarına təsir eləyəcək, çünki tıxaclarda onların həddindən artıq stres yaşayırlar və ciddi problemlər yaşanır. Biz dəfələrlə studiyamızda bununla bağlı müzakirəmiz olub. Azərbaycan bir sualım olacaq. Yəni, yetimlaşdırım icazənizlə. Və ən əsası da, yəni bildiyimiz kimi, dəmir yolları ən təhlükəsiz nəqliyyat növlərindən biridir və statistikaya nəzər salsaq, yəni avtomobil yollarında baş verən qəzalarla müqayisə etsək, yəni sıfır dərəcəsindədir. Ona görə ən təhlükəsiz nəqliyyat növü kimi, yəni dəmir yollarından istifadə daha məqsəd uyğundur. Buyurun. Mənə maraqlı olan nədir? Deməli, biz bilirik ki, Bakı kimi böyük şəhərlərdə dəmir yol vağzalları şəhər mərkəzindən kənarda yerləşir. Xüsusilə yük daşıma və beynəlxalq sərnişin daşıma baxımından məsələyə baxsaq. Yəni, Bakının mövcud dəmir yolu stansiyasının, mərkəzi dəmir yolu stansiyasının, xüsusilə yük daşıma hissəsində mərkəzdən kənarlaşdırılması bu layihədə nəzərdə tutulubmu? Yəni, logistik imkanların genişləndirilməsi üçün. Çünki bildiyim qədərlə baş planda dəmir yolunun hal-hazırda yerləşdiyi ərazi də daxil olmaqla qorunan hissəyə daxil olacaq. Yəni, o ərazinin yaxınlığı da. Yəni, bu baxımdan mövcud dəmir yol stansiyasının yerinin dəyişdirilməsi, şəhər mərkəzindən kənara çıxarılması məsələsi varmı bu? Azərbaycan, bir dəqiqə sualdan qabaq, mən də sualdan. O hansı şəhərdir belə? Şəhərin mərkəzindən dəmir yolunu çıxardılar, vağzalı. Bir çox şəhərlərdə, böyük şəhərlərdə. Məsələn, misal üçün, hansı şəhərdir? Şəhər vağzalı, yəni şəhərin simalarından biridir. Məsələn, bizdəki Sabunçu vağzalı, Tiflis vağzalı, yəni zamanında Tiflis vağzalı adlanırdı. Yəni, istənilən şəhərə baxsaz, Milan, Berlin, bir çox Avropa şəhəri. Yəni, şəhər vağzalı şəhərin simasıdır. Yəni, bir çox şəhərlərdə, məsələn, hansı şəhərlərdə? Siz bir də, mən bir dənə də irad bildirəm. Yəni, bayaq da bəy dedi ki, şəhərin pulu yoxdur ki, etsin kənara yaşa, yəni şəhərin kənarında yaşasın. Bu qətiyyən şəhər infrastrukturunda, yəni belə olmamalıdır. Ümumiyyətlə müxtəlif maraq qrupları, müxtəlif sosial qruplar bir yerdə yaşamalıdır. Çünki yəni təbəqələşməyə yol vermək olmaz. Olmaz, qətiyyən olmaz. Çünki baş planın prioritetlərindən də elə biri budur ki, məhz baş plan sosial yönümlüdür. Hər kəsin həm o təbii resurslara, göllərə, dənizlərə çıxışı, əl çatanlığı. Üstəlik, məsələn, Bakının tarixində hekayəsi olan bir tarixi binada bilməm, yəni 10 illiklərdir bir ailə yaşaya bilər. Bugün siz ona yəni belə deyək də sosial vəziyyət aşağıdırsa, siz köçün gedin başqa yerdə. Yəni bu yanaşma qətiyyən doğru deyil və baş planda da yaxşı ki elə bu siz dediklərinizin əksi nəzərdə tutulub. Yəni bu təbəqələşməyə qətiyyən yol verilmək olmaz. Yəni normal şəhərlərdə buna yol verilmir və bu dövlət tərəfindən tənzimlənir. Nəzərinizə bir şey üzr istəyirəm Rahib bəy. Nəzərinizə bir şey çatdırım ki, təəssüf ki yəni belə deyək də müəyyən memarlıq üslubundan fərqli olaraq danışarkən biz dırnaq işarələrini qoya bilmirik, göstərə bilmirik, yəni ifadə edə bilmirik. Ona görə yəni hansısa fikir əgər ironik tərzdə deyilirsə, mən bayaq qeyd etdim iqtisadi tərəf və bu yenə deyirəm o fikir çatdırılarkən orada bir ironiya vardı ki, hökumətin prioriteti bundan ibarətdir iqtisadi tərəfi. Siz bunu o cür anlayırsınız, bu sizin şəxsi fikrinizdir. O ki, qaldı... O zaman açıq deyim, mən nə deyim, yəni, mən bilmirəm. Yəni, buyurun. Planda vağzal stansiyaların kənara köçürülməsi ilə bağlı bildiyim qədər nəzərdə tutulmuyub. Əksinə, keçmişdə mövcud stansiyaların, dayanacaqların bərpası nəzərdə tutulub. Bu da... Dediyim kimi, öz tövbəsini verəcək ki, bu sıxlıq aradan qaldırılsın. Yəni, bizim yollarda olan sıxlıq aradan qaldırılsın
ve eksine tecrübede yani dünya tecrübesinde de sərnişin vağzalların ve stansiyaların şehrin merkezinde olmağı hem turistik cəhətdən çox əlverişlidir, həm də şəhərin yoldaşlar dediyi kimi görünüşünə və inkişafına böyük bir və böyük şəhərlərdə hətta bu vağzalları şəhərin görülməli yerləri siyasında ilk onluğa salırlar. Nəzərə çatdırmaq istəyərdim ki, Bakıda Tiflis vağzalı 1882-ci ildə açılıb və o, Krasilnikovun üzüm bağlarının yerində, o üzüm bağlarının bir hissəsi götürülüb və orada Tiflis vağzalı salınıb. Yəni, şəhərin, o zaman şəhərin deməzdim ki, mərkəziydi, bir qədər kənarıydı. Amma zaman keçir və şəhər böyüyür. İndi şəhərin ən gözəl tikililərindən biridir. Bizim özə deyim ki, vağzalımız həddindən artıq gözəldir. Yəni, həm Tiflis vağzalı, həm də Sabunçu vağzalı. Son dəqiqələridir və saysız hesabsız tamaşaçı sualı var. Onları bir-bir oxumağa çatdırmırıq, amma mən ümumiləşdirməyə çalışacağım. Tamaşaçılarımızın böyük əksəriyyəti məhz paytaxtın köçürülməsi ilə bağlı suallar verirsiniz, ona artıq aydınlıq gətirdiniz. İkinci qrup demək olar ki, 5 mərtəbələrin taliyi necə olacaq, söküləcək mi, nə zaman söküləcək, bununla bağlı 5 mərtəbəli yaşayış binalarının taliyini soruşurlar. Bu məsələyə aydınlıq gətirin. Hal-hazırda ən vacib məsələ qəzalı binalardır. Düzdür, onların sırasında ən çox yer alan da 5 mərtəbələrdir. Yəni ki, onlar artıq tikildiyi müddətin 70 ildən çox keçir. Düzdür, onların resursu olsa da layihənin də, ancaq ki, o binalarda aparılan o təmirlər, dəyişikliklər və onun resursunu azaldır. İlk növbədə onlardan başlamaq olacaq. Ancaq ki, birinci növbədə söküncü nəzərdə tutulub və o əhalinin yeni binanın köçülməsi ilk növbədə qəzalı statusu almış binalara aid olacaq. Birinci onlardan başlanacaq. Və biz demək olar ki, tıxacların vəziyyəti ilə bağlı müzakirələrimizdə hər zaman studiyamızda səslənən bir fikir var. Universitetlərin köçürülməsi. İndi tamaşaçılarımız da onunla bağlı soruşur ki, baş planın təsdiqlənməsi ilə universitet şəhərciyinin, tələbə şəhərciyinin salınması məsələsi gündəmə gəldi. Bu nə vaxt reallaşacaq, nələr gözlənilir? Bir qədər bu barədə məlumat verməyinizi xahiş edirik. Baş planda bu birbaşa köçürmə məsələsi ona artıq, belə deyək də, aidiyyəti orqan qəbul eləmədi ki, kim hara köçsün. Ancaq baş planda o ali təhsil məsələlərin yerləşməsi üçün geniş ərazilər nəzərdə tutulub. Biri, bu bilirsiniz ki, o nədir, Moskva Universitet, Dövlət Universitetinin filialları olan yerlərdə orada kifayət qədər yer nəzərdə tutulub. Xocasən ərazisi. Orada yer var, nəzərdə tutulub. Və orada əgər köçürmək istəsələr və yerləşdirmək olsun, orada baş plan nəzərdə tutulub. O cümlədən də demək olar ki, bizdə bu böyük şor deyilən ərazi ki var, əvvəlki sənaye əraziləri olub orada. Düz bir hissəsi orada yeni texnoloji avadanlıq quraşdırıldığı üçün saxlanılır. Qalan yerlərsə ictimai işgüzar zona kimi göstərilir baş planda. Bu ictimai işgüzar zona, belə demək olar ki, bu qarışıq zonadır, digər dinləndirsək. Burada həm, əgər buna ehtiyac olarsa, həm ali təhsil universitetlə yerləşmək olar və yaxud da şəhər üçün, şəhər əmniyyətli digər obyektlər, o cümlədən də sənayə mühafizə zonasında tələb eləməyən ağ sənaye obyektlərdə yerləşilə bilər və hətta yaşayış binalarda yerləşilə bilər. Aydındır, yəni tamaşaçılarımızı aydınlaşdıraq ki, bu deyildiyi kimi paytaxtdan köçürülmür, şəhər mərkəzindən köçürülür, bunun üzərindən köçürülməsi təklif olunur, hətta belə deyək. Təklif olunan ərazilər var, yəni ki, əgər köçürmək üçün qərar qəbul olunsa, bu mümkündür, köçürmək mümkündür, bunun üçün ərazilər var. Tərlan bəy, sonra doğru yenə sizə üst tutacaq. Biraz öncə Dilqən bəy də qeyd elədi ki, baş planın əsas ruhu şəhərin dayanıqlı inkişafını, dayanıqlı nəqliyyat sisteminin yaranmasını tələb edir və biz dayanıqlı inkişaf deyəndə məhz gələcək nəsillərin öz ehtiyaclarını belə deyim, yerinə yetirmə imkanlarına zərər vurmadan bugünkü nəslin ehtiyaclarını ödəmək nəzərdə tuturuq və mən düşünürəm ki, ümid edirəm ki, baş plan elə inkişaf eləyəcək ki, şəhəri elə inkişaf elətdirəcək ki, biz gələcək nəsillərimizə gözəl bir şəhər buraxa biləcək və bu çərçivə düşünürəm ki, həmçinin şəhərimizdə yeraltı keçidləri də olmayacaq. Eyni zamanda layihələrə gəldikdə burada alternativ yollar və digər məsələlər qeyd olundu. Bugün sevindirici haldır ki, artıq Bakının rəqəmsal əkizi hazırdır və biz bu layihələri icra edərkən həm avtomobil yollarının tikintisini, həm digər layihələri, həm ümumiyyətlə avtomobil yolları yoxsa
tramvay, yoxsa metro və yaxud da digər ictimai nəqliyyat bunları müqayisə edə biləcəyik və prioritetləşdirə biləcəyik. Və ona görə bütün bunlar bizə söyləməyə imkan verir ki, baş plan Bakını doğru istiqamətdə inkişaf elətdirməyə kömək edəcək. Cavid bəy, sonra doğru sizin fikirlərinizdən tanış olaq. Bizim də öhdəmizə düşür ki, burada səslənən bütün məsələlər vaxtında və keyfiyyətli enerji infrastrukturu ilə təchiz olunsun. Mən ümid edirəm ki, aparılmış müzakirələr nəticəsində baş planda müəyyənləşdirilmiş enerji infrastrukturu reallaşarsa, burada səsləndirilən bütün bu prioritet layihələr öz həllini tapacaq. Mən sonda bir rəqəm demək istəyirəm. Biz belə planlaşdırırıq ki, Bakı şəhərinin enerji tələbatı illi əsasda 3% həcmində artacaq və bunu da belə deyək, dayanıqlı şəkildə təchiz eləmək üçün bizim kifayət qədər elektrik enerjisi istehsal edən stansiyalarımız mövcud olacaq və onların böyük əksəriyyətini bərpa olunan enerji mənbələri təşkil edəcək. Tamaşaçımız soruşur ki, baş planda Zərgər Palan və Sovetski küçələri barədə nəzərdə tutulub? Sovetski deyilən hissənin özü bir hissəsi bir hissəsi abadlaşıb, artıq imami belə istifadə olan əraziyə dönür. O ki, qalır Zərgər Palan, bu yəqin Nizami metrosunun tərəfində olan hissəsini deyirdi, hansı ki olmayıb. Bura rekonstruksiya olan bir ərazi kimi də göstərilir. Yəni ki, bura daha çox belə deyək, ictimai işgüzar və yaşayış zonası kimi baxılır baş planda. Mən bir şey soruşmaq istəyirəm. Dövlət xanım, cənab prezidentlə mədəniyyət işçilərinin görüşündə Elbay müəllim çox maraqlı bir layihə vermişdi. Mərkəzi rayon tanışsız oyundan. Bildiyim qədər bu mərkəzi rayon məsələsi çox real idi. Amma son zamanlar bu haqda danışılmır. Mərkəzi rayon yeni layihədə öz əksini tapır, yoxsa yox? Biz ona adını qoymuşuq Mərkəzi Planlaşma Rayonu. Mərkəzi Planlaşma Rayonu. Və o üç dənə belə deyək də həlqədən ibarətdir. Biri ən çox qorunan dünya səviyyəli içəri şəhərdir, yəni mədəni irs obyektidir dünya səviyyəli. İkinci, mən deyim kimi, o harca 21 hektardır, bilirsiniz də bu içəri şəhərdə. Ondan sonra 425 hektar, biz xüsusi mühafizə olan zona kimi təsbit eləmişik baş planda. Və üçüncü böyük həlqə, hansı ki bu ikisinin içərisində ehtiva edir, o 1000 hektardan biraz çoxdur. Yuxarı tərəfdən, aşağıdan dən yuxarı tərəfdən bu Bakıxanov prospektindən keçir. Sağ tərəfdən bu gəlib çıxır Ağşəhərə qədər. O bir tərəfdə içəri şəhərin o sol tərəfində də. Bu ərazi isə mərkəzi planlaşma rayonu kimi təsbit olunur bizdə. Yəni ki, ən çox qorunan, ən çox fikir verilən ərazi bura olacaq. Böyük əksəriyyət yeni tikililərlə bağlı suallar verirlər ki, bundan sonra yeni tikililər necə tikiləcək, yenə mi harda gəldi tikiləcək, yenə mi parking olmayacaq, ciddi nəzarət olacaq mı, ümumiyyətlə yeni tikililərlə bağlı qərarlar necə olacaq? Bütün yeni tikililər, son bir neçə ildə olanlar, hamısı parkingsiz heç birinə icazə verilmir. Parking mütləq olmalıdır mənzilən sayına görə. Ya yeraltı, ya yerüstü, mütləq bunu əgər ərazisi varsa icazə verilir də. Və bu proses belə də davam edəcək. Ancaq ki, o ki, qaldı ki, kim harada istəyir, yox. Biz əsasən məhəllət siyasəti həyata keçiririk ki, əgər kimsə nəsə tikmək istəyirsə, onun ətrafında olan ərazinin bütün planlaşma həllini verməlidir ki, biz bilməliyik ki, bu nədən başlayıb, nəyə gəlib çatmalıdır. Əgər bunun hamısı həlli, belə deyək də, məntiqi və həyata keçirməsi mümkündürsə də, onda icazə verilir. Və kanalizasiya sistemi ilə bağlı suallar var Bakının baş planında. Bu necə nəzərdə tutulub? Kanalizasiya sahəsi olacaq mı? Və necə nəzərdə tutulub? Kanalizasiya sistemi bizki ən bir problemli sektordur Bakıda. Və uzun müddətdir bu tam demək olar ki, bütün ərazi ənəm kanalizasiya, mərkəzi kanalizasiyanın əhatə olunmayıb da. Bununla bağlı Bakının baş planında bu həm Azersunun master plan deyilən belə bir planı var, hansı ki təsdiq olunub. Həm o əsas kimi götürülüb. Orada Bakının ərazisi reliefə görə müxtəlif belə əraziləri bölünüb və təmizləyici qurğular nəzərdə tutulub. O şəhərin baş planla o Azersunun nəzərdə tutduğu təmizləyici qurğulardan başqa iki dənə təzə təmizləyici qurğu təklif olunub baş planla. Biri Böyük Şor gölün ətrafında, bir də Xocasən gölün ətrafında ki, yəni bütün bu suyu digər yerlərə aparmadan həmin yerdə daha lokal təmizləyici quraraq təmizləyib
həm həmin gölləri şirinləşməsini davam etmək, həm ətrafdakı yaşlılaşdırma üçün sualma suyunu təmin etmək. Yəni ki, bu kanalizasiya məsələsindən bağlı mən deyərdim ki, ən böyük tədbirlər, bəlkə də ən ağır tədbirlər kanalizasiya sahəsinə aiddir, başlandı. Və tamaşaçımız soruşur ki, qəzalı binaların sökülməsi üçün yenə də mi Arxitektura Komitəsindən icazə alınmalıdır mı? Baş planda bu necə nəzərdə tutulur? Bəli, bəli. Bütün hallarda bu baş plana aid deyil. Ona görə ki, bu artıq belə deyək də, dövlət tərəfindən verilmiş səlahiyyətlərdir müxtəlif qurumlara və komitəyə Bakı üzrə 2018-ci ilin avqustun 1-dən bu səlahiyyət verilib ki, Bakıda tikilən bütün obyektlər o nədir, icazə səlahiyyəti komitəyə verilib. Suallar hədsiz çoxdur, amma bütün bu sualları səsləndirməyə zamanımız çatmır. Biz çox arzuluyuruq ki, bir qismini səsləndirdik. Biz çox arzuluyuruq ki, həqiqətən planın icrası zamanı qüsursuzluq görək. Planın icrası zamanı bugün paytaxt sakinlərini narahat edən problemlərin artıq ciddi bir hissəsi aradan qalxsın. Bu elə həmin o yollardır, səkilərin olmamasıdır. Bu elə avtomobilsiz hərəkət edənlərin çətinliyidir, ictimai nəqliyyatın problemləridir. Bu avtomobillə hərəkət edənlərin çox ciddi tıxac problemidir və bundan doğan digər məsələlər var ki, paytaxt sakinləri bununla bağlı illərdir ki, narahatlıq keçirir. Biz sabaha saxlamadan dəfələrlə bu barədə müzakirə edəmişik. Buyurun, çox mən arzu edirəm ki, müəyyən qurumlar müəyyən açıqlamalar verəcək bu baş planla bağlı. Bəli. Bu açıqlamaları verərkən bir qədər sadə el dilində yazılsın ki, insanlar başa düşsünlər ki, onlara nə izah olunur. Çünki bəzən müəyyən terminlərdən istifadə olunur, oxuyursan heç bir şey başa düşmürsən. Lütfən, bunu nəzərə alın. Məsələ buna görə də biz bugün müzakirəmizə demək olar ki, baş planla bağlı bütün əlaqədar qurumları dəvət eləməyə çalışdıq ki, Rahib bəyin dediyi kimi, ən sadə dildə vətəndaşa izah olunsun ki, onun həyatında nə dəyişəcək? Və bizim çağırışımıza cavab verib studiyamıza gələn qonaqlara buna görə bir ayrıca təşəkkür edirik. Və biz mövzuya yenə qayıdacaq. Hələlik ki, sağollaşırıq. Sabah başqa bir mövzu ilə görüşənə qədər özünüzə yaxşı baxın.